Günlerin bir günü... Sen bilmiyorsun. Doğrudan diyorsun bu ballı satırıyı. Bir tane yumurta tapmadım ki. Buy! Asın Bül! Aa, sen neredesin burada? Aşırından yetersen. Yakışa mı ediyorum? Birden küsür gelersen ha. Ben mere gitmişim ki ben hala küsüm de gelir. Diyorum lan birden. Ben demedim. Sen demedim. Kızlardan diyorum ama ben küstürürüm. Zamanı hayatını. Aşırında halam oradadır. Hara gelir. Vaz ben ne bileyim halan oradadır. Az halanı evde tapan birem ben. Bir gün Hüseyin güle gelir. Bir gün Peri güle gelir. Bu arvat bilmirəm ha tapa bilmirəm. Ben de gelmiştim o aparım. Hem toy qabağı işim çoxdur. Hem de aparım o salona da arvadı biraz bəzənsin düzənsin. Bağlını ne bəzədirsən düzədirsən. Başa kim edin ben bunu. Yaxşı bildi sənin toyundur. Bəzənməlisən. Gəlin belə qafiyasına düşməlisən. Ne bir qatən gəlinə oxşasın. Ballıya xeyrlə. O da gəlin gedir sənə. Aşırında yaxşıdır, yenə başladı o. Xalamdır da, o da qadındır axı. Bəzənməlidir, düzənməlidir. Adam arasına çıxacaq. Bu hiç olsun. Heç mən bilmirdim axı sən xalan arvaddır. Ülə bildim kişidir. Oğuz, bəs ki görməzsən onunla başımı ağrıtma. Vay. Yaxşıdır Şirinda. Sən heç dayı zarafatından qalmaya. Şirinda da belə qərara gəldi ki, Əhmədlə da hələ həm yeni ili, həm toyumuzu bir yerdə eləyək bərabər. Həm belə bayram sayağı keçsin də toyumuz, həm də ki, kiçik kuruqlanı belə uski kuruq maraqlı olsun. Asun bile, belə qız toyuyla oğlan toy bir yerdə olacaqmı? Oğlan qız toyu deyəndə ki, ay Şirinda, benim Əhmədin adamı var ki, toyu gəlməyə. Həm də ki, toyu mən eləyirəm, pulu mən bıraxıram. Qeyr ol, Əhmədin atanası nə qələt eləyir orada? Sən o Krisa qaynatan, ağız onu mən laf cavanlıqdan tanıyıram. Ömür boyu heç kimi toyuna getmiyor. Kimi çağıracaq o toyuna gəlib onun toyuna bulansın? Verəm ya Şirin dayı. Ben qurban olum sənə. Ben məclisdə bax, aqsaqqalları al öz əlinə. Bütün məclisi idarə elə yenə necə lazımdır aqsaqqal kimi. Amma qurban olaram Şirin dayı, nə olar? Orada dayı tez-tez Krisa demədi Əhmədin atası üçün. Yaxşı deyirdi, indi hər halda atasıdır. Xətir nə deyir Əhmədin də, valla. Toydu da, elə-elə ki, inciməsin, ürəyində pis qalmasın nəsə. Yaxşı, yaxşı, narahat olma. Narahat olma sən. Bayaq toğlan sənə, Krisan oğlundakı bəxtin. Az sən tay deyilən ki, sən Əhməd ərə getmirsən, Əhməd səhərə gəlir, ama. Yaxşı, sənin o qaynatan Krisa mənə zəng etmiləmiş. Nə? Zəng etmiş, az vızıb atmışdı, həmşəki kimi. Yine vızıb atı. Güya ömründə o kiməsə zəng edir. Həmişə vızıb atıb da. Sənə inandırım ki, yer kürəsində nə qədər vızıb atanlar var ha. Yarış keçirsə, birinci yerə çıxar o sənin qaynatan. Özü elə vızıb atır, tuta bilmirəm ha. Uf, inansa Şirin dayı. Bax, bütün günü bankomatdan mən bu adamın telefonuna nə qədər kontrolü yüklətdirirəm. O ilə belə yenə də vızıb atır da. Eybi yox, eybi. Qoy toy olsun. Toydan sonra, toya qədər yüklərim ha. Toydan sonra məndən kontr görər. Toydan sonra mən bilərəm oyuna nə eləyərəm. Eybi yox, Şirin dayı, sən narahat olma. Deyirəm dana ağır, sən gör kiminin bacısı qızısan. Ballının.
Mən bilirəm ki, sən o qaynananla qaynatanı bir ayın içində ya mumma döndərəcəksən, ya da ki, torpağın altına göndərəcəksən. Hə? Sən narahat olma Şirin dayı. Qoy inşallah o Əhmədi belə dambadırımla evimə gətirin. Ondan sonra mən onlarla biləcəymişim. Narahat olma. Sən də bir savab iş gördün ki, iki subayı, iki fəqiri bir-birinə qovuşdurdun da. Məndən inciyirdin ha, o sənə ki, o divanda təpi vırdım ha. İnciyirdin, görsən mi təpiyimin, kəramətin, bərəkətin? Hələ böyrəyinin daşı da düşdü. Yaxşı, bəri bax. Bir yaxda baxdı, yaman belə zəifləmirsən. Az orada gedib bir aşdan zaddan yiyəsən, gücə gələsən ha, eşittin mi? Yaxşı, Şirin dayı, onda mən durum gördüm. Ballı xalam gələndən sonra o göndərərsən bizə. Gəlsin, o ilə gedir, gəlin paltarını primerkəliyə idi, yaxşı. Hər halda toy üçün qoy da baxsın, mənə biraz məsləhət versin. Mən getdim. Narahat olma, narahat olma. Onsuz da elə ballı xalın gəlməkdən ötü ölür bala. Oldu, sağ ol Şirin dayı. Mən göndərərəm onu. Get, yaxşı. Of! Məni bu xəstə vaxtında salıb sən qana bu düzlərə. Səni yalasan belə qızı. Vay! Az atelinə də az o paltar tiklən yerdi. Ateliyyə? Hə. Gəlinik paltarını burdan mı tiştirmək istəyirsən? Nasıl? Az maqazində doludur dana, köpəyin qızı. Gedək maqazından alaqdan, ha? Burada işləyən dərzi oğlanlar. Hə, hə. O vaxtı sevirdi mənə, ölürdü mənim dərdimlə. Nə təryanı sevirdi, sən işləyirdi ki, mənim xəbərim yoxdur. Mən də istəməm. Mən razı olmadım. Bəri bax, deyirsən maqazində tiştirmək istəmirsən. Razmerin yoxdur, dana, eləmi maqazində razmerin? Yaxşı qız xalasına çəkər. Neyini məslimi oxşamışam. Gəl, görürüm. Yavaş dana, yavaş xələsməklə. Qoy bir gəl. Ay, əli kimə salım. Nə tərsən, qadan alın. Ay, salam, salam, xoş gördün. Hə, xoş günün olsun, gəndə duraz. Xoş günün olsun, qadan alın sənin. Bu, sənin qadan alın mən. Çox sağ ol, necəsən? Hə, hə, yeni gəlmişik dana. İstəyirək, istəyirəm ki, gəlinlik paltarı tikilsin dana mənim bacımın qızı. Sağ ol, qadan alım, sağ ol. Parça zat var idi mi? Hər şey var idi mi? Problem yoxdur. Naz elə, naz elə. Naz elə. Aslı bunu çiyinlə götür dana bir gün. Bir baxsın, görsün nə var, nə yox. Baxdığında baxın da. Sonra deyirəm. Vaxtında, vaxtında bu ərə geçsəydi vaxtında, indi nəvəli nəticəli idi. Pretty woman, walking down the street. Pretty woman, the kind I like to meet. Pretty woman. Baxel, Azərbaycanın ilk mobil operatoru. Baxel bizim ilk mobil operatorumuzdur. Ölkəmizin hər yerində keyfiyyətli və sərfəli rabitə xidmətlərini təqdim edən Baxel şirkəti üstəlik sürətli mobil internet xidmətlərini təklif edir. Baxel hər tərəfli təkmilləşir və ölkəmizin inkişafına əhəmiyyətli dəstək verən şirkətlərdən biridir. Thank you.
Yavaş. Allah hoşbaxt eləsin. Hasan, gəlcim. Gəl, gəl. Öpüyor, bir elədiniz. Gəl, gəl. Gəl, gəl. Gəl, gəl. Saxla. Gözlə. Sen boşkap verin, hanı boşkap? Ağız beyin ayağının altına, beyin. Beyin mi? Ha, ha. Bura, bura. Ora koy. Sağ ol, aşırın. Ha. Bir. Bey, yok, hiç gelin kırmalı. Yok, bizde öyle şey yoktu. Bey kıracak. Vay Allah'ım. Ha, alkışla, alkışla. Bak hele, bak hele. Biz görmüşük ki, boş qabı gəlin sındırar. Oğlan niyə sındırırmış, hə? Hə? Niyə qışqırırsan? Hə, gəlirsən, qışqırırım da nervinlənmişəm axı. Yavaş danış, şörüm, qulaq az. Bilirsən nə təri? Biz görmüşük ki, gəlin evə gələr də, ana. Burada bəy evə gəlir də. Başa düşdün, bəy gəlinin evinə gəlir. Ona görə kim sındırmalıdır? Bəy! Aşşağ ol. Bey, bey. Haa, bana görsen indi gelirsen ben diyene. Gel görün. Aya gene bakmadan ha. Tova dedemin görü hakkı kanun kayda var. Gelin sındırmalıydı, sen beni çaştırdın dedemin burada görü. Kanun kaydanı ben koyuram, gel. We'll be right back.
qabağı olsun. Azan ha. Hı. Az deyirəm, az bu sümbür belə toydan qabaq deyirdi. Az mən belə qonaqlarım gələcək, belə təmtaraqlı adamlar gələcək. Azana deyirəm, iş toyunda da bir fərli başlı adam yox idi, az idi adam. Ağız. Buldas. Azan altı düşürdü, ara doktor. Peyva kleyi var, vereyim. Yapıştır. Uski kuruk eləyib, uski kuruk. Uski kuruk nə deməkdir, Azana? Az yan adam az çağırıb, dana. Nədir ki, sənin toyunda... Nə qədər adam var idi, ağız yadından çıxıb bu. Alan qurban olsun, alan. Siz nə bana burada dağılıyor? Yaxşı, dikiridir. Gilaz, bu toy maç atmadı. Bu vaxt toy qutarardı. Kirid, ama güya ki bu Əhmədin fikridir. Özləri belə eləyib ki, bizlə yenil keçirsin. Ay, yox, məsələ döyük. Üçdən sonra ayrı toy salıblar ora. Dədəsi kim özü də simicdir. Oh,
Mənziliniz üçün lazım olan hər şey yalnız bir məkanda. Ümid Topdan satış mərkəzində. Zəngin çeşiddə ev aksesuarları, müxtəlif növdə və istədiyiniz qiymətdə inşaat materialları, modern və klassik çılçıraqlar, hər cür plafonlar, spotlar, küçə ışıqları. Bundan başqa İngiltərənin bir nömrəli aboy istehsalçısı Graham & Brown keyfiyyətli rəngarəng aboyları, hər cür santexnik avadanlıqları. Bir sözlə, zövqünüzə uyğun geniş seçim imkanı. Ümid Topdan satış mərkəzində. Şok, şok, şok. Ümid Topdan satış mərkəzində ilkin ödənişsiz, faizsiz, kreditlə bütün Bosch və Buderus kombilərini əldə edə bilərsiniz. Telefonlar 012-564-7793, 012-564-7795. Baxel, Azərbaycanın ilk mobil operatoru. Baxel bizim ilk mobil operatorumuzdur. Ölkəmizin hər yerində keyfiyyətli və sərfəli rabitə xidmətlərini təqdim edən Baxel şirkəti üstəlik sürətli mobil internet xidmətlərini təklif edir. Baxel hər tərəfli təkmilləşir və ölkəmizin inkişafına əhəmiyyətli dəstək verən şirkətlərdən biridir. Sümbül Əhməd, sizi təbrik edirəm, sizə uzun ömür can sağlığı arz edirəm, xoşbəxt olasınız. Çox sağ olun ki, məni də dəvət eləmişsiniz. Bunun bəxti yaman gətirdə, bilsəydim bunu özüm alardım. Belə getmək ürək istər. Çıxış yolum mənə göstər. Belə getmək ürək istər. Çıxış yolum mənə göstər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl görüşəm, ümid yetər. Belə getsən ayrılıqla hər şey bitər. Son dəfə gəl görüşəm, ümid yetər. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracam əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracam əzizim. Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim. Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Səni sevən darıxır çox, gələcəyə ümidim yox. Səni sevən darıxır çox, gələcəyə ümidim yox. İndi sənsiz keçmir zaman, dolur gözüm. Kör gəlirəm hər gün yaman, dolur gözüm. İndi sənsiz keçmir zaman, dolur gözüm. Kövrəlirəm hər gün yaman, dolur gözüm. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim. Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də. Bu gecə sənli günlərə, bəlli günlərə ağlayacağım əzizim. Bu gecə şamları düzüb sənin gəlişinə yandıracağım əzizim. Şərəbi badəyə süzüb sənin şərəfinə dolduracağım əzizim. Sənə də gülmədi həyat, anladım bunu, dərd verəcək mənə də. Bu gecə
gece senli günlere, benli günlere ağlayacağım azizim. Şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı badeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, benli günlere ağlayacağım azizim. Bu gece şamları düzüp senin gelişine yandıracağım azizim. Şarabı badeye süzüp senin şerefine dolduracağım azizim. Sana da gülmedi hayat, anladım bunu, dert vereceğim ana de. Bu gece senli günlere, belli günlere ağlayacağım azizim. Şirin, ay, pulara bakıram, cavanlığım yadıma düşür. Ağız, senin heç bir cavanlığında bir zibil olmuyor, tamam mı? Bana deyirsən sən. Bəsdir, bəsdir, bəsdir. Özün kimi yoksa, uzun-uzun uzanıyıbsan, özünün de köynek kazanıyıbsan. Özün ne yok şu işten, ya? Maral kimi kızıydı, ne cavan vaxtı? Sən soruş, kimin sayesinde orada oturub o? Lələşinin sayesinde. Ay, yaxşı dana, adam her şeyi başa qalxmaz. Bəsdir. Az başa qalxmıram. Eləyibsən, eləyibsən, kişisən. İmkan ver danışım da, ha. Kişisən, bir yaxşılıq eləyibsən, kirdən əbək. Bəsdir. Deyirəm ki, başına vırmıram. Deyirəm ki, yadından çıxartmasın. Ay, eşidib eləyərlər, yaxşı deyil, dana. Ayıfda axı. Yaxşı eləyibsən. Ora bax. Qoy xoşbaxt olsunlar. Can yoldaşım, herkes bilsin biz çok severik seninle biz. Dünyada en hoşbeht aileyik. Ne yakşı ki ömrümde sen varsan, en çetin anlarımda yanımdasan. Can yoldaşım, seninle yer. En çetin anlarımda yanımdasan, can yoldaşım, seninle yer. Birlikte açar seninle bir sabahları, gel unutar sensiz olanları. Daha istemirem sensiz anları. Ne olursa olsun seninle yem. Ben öz yanımda tek seni isterim. Sensiz anımda ben ruhen ölerim. Sevgilim isterim bunu bilesen. Seninle yem. Can yoldaşım, herkes bilsin biz çok severik seninle biz. Dünyada en hoşbeht aileyik. Ne yakşı ki ömrümde sen varsan, en çetin anlarımda yanımdasan. Can yoldaşım, seninle yer. Sabahları gel unutak sensiz olanları. Daha istemirem sensiz anları.
olsa olsun seninleyem. Ben öz yanımda tek seni isterim. Sensiz anamda ben ruhen ölerim. Sevgilim isterim bunu bilesen. Seninleyem birlikte açak seninle bir sabahları. Gel unutak sensiz olanları. Daha istemirem sensiz anları. Ne olursa olsun seninleyem. Ben öz yanımda tek seni isterim. Sensiz anımda ben ruhen ölerim. Sevgilim isterim bunu bilesen. Seninleyem. Cilas. Ha. Bacı, ben başa düşə bilmirəm. Sümbül Əhmədlərə gedir, yoxsa Əhmədə sümbül alır? Əkiri, indi belə moddadır. Ay Əhməd qardaş, sən də bizim ailəyə xoş gəldin. Sağ ol, çox sağ ol. Ay Sümbül, deyirəm abacı, Allah xoşbəxt eləsin, yar yanlardan olasan. Deyirəm, bu toy niyə tez qutardı belə? Özüm elədim də, dedim saat 3-ə qədər. Orada cəmaatla yola verir, sonra özümüz yaxşan yeni ili bir yerdə oturaq. Hə. Olsun da bu yeni il gecəsi gəyib uşaqlar evində qalmayaq. Azana, inanan daşa dövsün. Nə dövsün? Daşa, daşa. Sonunda icranım.
sevmeyi heyret emedim. Ben sana sevmeyi